Yalançıkov, gelişimize sevinmedin. Cənab Tişkov, cənab Tişkov, mən axı... Yoldaş Tişkov, yoldaş, biz indi hamımız yoldaşız. Mən axı... Siz axı getmediniz cənablarla, biz dedik bolşeviklərə mane olarsınız, siz isə əksinə satdınız bizi. Mən heç kimi satmamışam, mən heç kimi satmamışam. Vəsiqəniz? Baş mühəndisin yanına gedirəm, siz onu görməmsiniz. Görməmişəm. Zəhmət olmasa qeyd elətdirin. Hə, bilirəm. Şeşkoş atmışdın, hə? Şeşkoş atmışdım, şeşkoş da oynamışam da. Mən apardım özləri ilə. Əcəb eləmişsin, əvvəla. Adam böyüyün sözünü çıxmaz. Bu üçü, bu da dörd. Səhər yək. Həngi səhər. Xəbərdə. Mən getdim. Yaxşı da yığışdırır. Pısa. Onları burası. Çağır, səhər. Səhər. Bu da çağır. Usta, mən bunu cəd eləyən axtarım. Borcun sağ olun. Tezim, tük. Hələ soruşdu məndən baş mühəndis hardadır. Dedim ki, görməmişəm, xəbərim yoxdur. Amma özüm də görürəm ki, nəsə, yaman şübhəli adam oxşayır. Heç xoşuma gəlmədi. Görkəmi necə idi? Uca boydu, sizin kimi. Əlində də portfeli vardı. Enli kürəkdi belə. Tişkovdur. Zədalan çoxdur. Hə, Anton İvanç. 8 nefçi, 1 milis işçisi, 1 qadına güllə dəyib, 2 nəfər bizdən və mühasib. Tişkovun gəlişini xəbər verən. Mən çoxdan demişdim, o çəmbərəkətdə yılan yuvasını dağıtmaq lazımdır. Çox iş çıxacaq. Oradakıların qorxusu yoxdur, əsas başçılardır. Ev nəzarət altında deyil. Hə, Anton İvanç. Hə, nə xeyri var? Nə xeyri var axı bunun? Əsəbləşmə, Tolə. İşlərindən belə görünür ki, burada əsərlərin əli var. Belə görünür. Bütün terrorçuların işi eyni olur. Öldürmək, partlatmaq, yandırmaq. Gərək düşmən qrupları qəfil yaxalayaq. Yoxsa bu söhbətlər fala baxmaq kimi şeydir. Güman edirsiniz ki, əsərlərin işidir? Növbəçinin dediyinə görə onu Tişkova oxşatmaq olar. Tişkova? Hə. Onun barəsində məlumatınız var? Budur, həmsi buradadır. Tişkov Vladimir Danilovich. Çar ordusunun keçmiş polkovniki. Peterburg Hərbi Akademiyasını bitirib. Vrangelin adamları ilə birgə xaricə qaçıb. Paris'te esirlere koşulup, inzibatı merkezde xüsusi bölmeye başçılık edilir. Gizlince Bakı'ya gelip, kıyamda iştirak edilip, neçesini öldürüp, mədənleri yandırıp, hapiste olup, kaçıp. Demeli, Tişkov. Blinov gelip, Bakı Cilfa Demir yolunun reisi. Deyir, size vacib sözü var. Bırak gelsin. Gözüm su içmir ondan, baba qasana iç. Sən onu yaxşı tanıyırsan? Yox. İntuisiyam güclüdür. Bırak gəlsin. Oldu. Çəkmə, bir şeyim var. Hə. Keçin içəri.
Gel. İntuisiya. Bazıları bana şüpheyle bakır. Kimlerdensen, hemen sebe kulluğu edersen, başa düşürsünüz? Köhneliğin kalıqıdır da. Onlara fikir vermeyin. Siz buyursunuz, ben de öyle bilirim. Ama ben buraya başka işim gelmişim. Eşidirim sizi. Bilirsiniz, benim bir işim var. Familiyası Abilov'du. Çok büyük mütexessisdi. Ancak herden özünü öyle aparır ki, hem de son derece qara dinməzdi. Odur ki, mene öyle gelir, bu adamın xəlvəti işleri var. Bilirsiniz, beni şaşdıran odur ki, o tez-tez məscidə gedir. Burada ne var ki? Geçsin de, gedəndə ne olar? Ama o ateist axı. Maraqlıdır. Çok maraqlıdır. Siz bize o məscidi göstərə bilməzsiniz. Göstərirəm. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim gayril mağdûbi aleyhim veleddâlin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu's-semed. Lem yelid ve lem yûled ve lem yekul lehu kufuven ehad. Allahu Ekber. Subhana rabbiyal azim ve hamdi semi Allahu limel hamide Allahu ekber subhana rabbiyal ala ve hamdi Allahu ekber subhana rabbiyal ala ve hamdi Allahu ekber Bismillahirrahmanirrahim Elhamdülillahi rabbil alamin Errahmanirrahim maliki yevmiddin İyyake na'budu ve iyyake nestaîn İhdinas sıratal müstakîm Sıratal lezîne en'amte aleyhim gayril mağdûbi aleyhim veleddâlin Bismillahirrahmanirrahim Kul huvallahu ehad Allahu's-semed lem yelid ve lem yûled ve lem Siz kimsiniz? Ne istiyorsunuz benden? Gedek bilersen. Ahı, hara aparırsınız beni? Yapayım. Maraqlı mektubdu. Çok maraqlıdır. Adi mektubdu. Adidir. Xüsusilə içindeki ünvanları, telefonları nəzərə alsaq. Kadınların işidir. Mən Arvad Bazan. Ağla gəlməz yerdə niyə? Məktubları gizlətmişdiniz. Arvadım yaman qısqancdı. İşdəki qadınlar da qısqancdı? O, yaman. Yaxşı. Çəmbərəkətdəki evdə hansı qadın yaşayır? Gözəl qadındır, digər pulu çox sevir. Həmin bu ünvan... Cəmbərəkətdəki ev vətəndaş Abilov. Əsərlərin gizli toplanıb keçirilən yeridir. Görə, heç ağlıma da gəlməzdi. Axı, o mənzildə mənim tanış qadınım yaşayır. Ha, əri ilə uşaqları ilə. Ərlərdən çox xoşum gəlir. Arxancılıqdır da. Rədd olsun fövqələdə komissiya. Bu kitabça kimə məxsusdur? O qadına? Bunu sizin evdə axtarış zamanı tapmışıq. Yəqin qancıqlar atıblar bizim evə. Siz qadınları yaxşı tanımırsınız. Bəlkə bu kağızlar da qadınların işidir, hə? Onlar axtapanın içində gizlədilmişdi. Heç vaxt axtapadan istifadə eləməmişəm. Yəqin köçüb gedənlərinkidir. Deməli, bu aksiyalar sizin deyil. Nə deməkdir aksiya? Hə? Susur. Bir neçə ad çəkdi, baba Həsənəviç. Hamısı neft firmalarının keçmiş idarə üzvləridir. Onlardan beşi, Petrosov, Vaneto, Malmi... Vlasov və Taşasonov sabotaj üstə çoxdan həbsə alınıblar. Qalanları isə qaçıb gizləniblər. Biz deyilik, Rəclav. Həbsdədilər.
gizlənəbilər. Vicdi eləyir. Ağıllı adamı əldən bıraxmışıq. Əzizim Anton İvanç. Əliyev eşidir. Nə? Nə vaxt? Əli Bala Səfərov öldürüblər. Suraxanın neft mədən ustasını. İki güllə ilə sinəsindən. Hələ ki bildiklərini eləyirlər. Açıq, aşkar. Bir tədbir görəcəyi ya yox? Biz səncə nə ilə məşğuluq? Əsirlərin gizli qərargahından nə deyə bilərsiniz? Bizimkilərin nəzarəti altındadır, Baba Həsanoviç. Elə bilirəm ki, bir qədər gözləmək lazımdır. Dağıtmalıyıq. Gəmidə oturub, gəmiçi ilə dava eləyirlər. Bu işi Qafarova tapşırın. Qoy uşaqları da götürsün. Bəs mən? Sən də onlara qoşul. Oldu. Biri də gəldi. Nə olub, üşüyürsən? Yox. Bəs dişləri niyə takıldıyır? Əsəbdəndir. Onda oxu. Neyni? Oxu. Azərbaycanlılar əsəbləşəndə oxuyurlar həmişə. Bilirsin, nə var, özü də olar. Vaxtı. Sən düş aşağı. Mən damda qalım, get. Yaxşı. Kesin əydə. Mühasirədəsiz. Təklif edirəm, təslim olasınız. Dayan! Aradan çıxır. Bu odur. Kim? Tiskovdur, dayan, mən bu dəqiqə. Ehtiyatlı ol, Tolya. Gavrov. Qalanlar hanı? Biri ölüb, üçü yaralıdır, biri də əkildi. Kim? Tole deyir ki, qaçan Tişkov idi.
Güçlü reaksiyanız var, yoldaş Rüstemov. Gözlerime inanmıram. Cenab Tişkov. Narahat olmayın, burada biz eşiden olmaz. Yine de olsun, beni yolda çağıranda daha çok hoşum gelir. Sizin necə? Bilirsiniz, ben bu arada hiç düşünmemişim. Hoşbaht adamsız. Yardaşım, beni anlatmırsa siz burada yaşıyorsunuz. Ha, ikinci mertebede. Buyurun yine. Çok sağ olun. Kesin içeri. Buyurun, buyurun. Ata! Oğlumdu. Bağışlayın, indi gelirim. Siz buyurun Atala. Bacımdır benim. Aynen, konağımız gelip. Hoş gelmişsiniz. Minnettarım. Zahmet olmasa bir tünt çay demle bizim için. Şirniden zaten görme tabırsam. Yakşı. Siz hala az neftəsiz? Yok, beni bu yakınlarda maşın qayırma zavoduna direktör təyin edirlər. Təbrik edirəm. Köhnə foto şəkildi. Yəqin ki yadınızdadır, uran çıxıbdı. Ha, əlbəttə, yadımdadır. O daha yoxdur. Deyəsən, onun vərəm xəstəliyi vardı. Öldürüblər onu. Vəhşiləşib hamı. Sizin əlaqələriniz bizi maraqlandırmır. Xəbərimiz var. Heç nəyi gizlətməyin. Onsuz da biləcəyik. Bildiyimi danışdım. Hamısını yox, Kavrov. Dostunuz Tişkov barədə siz heç bir kəlmə də demədiniz. Biz onunla heç vaxt dost olmamışıq. O əzlafdır, adam öldürəndir. Qatildir. O indi harada gizlənə bilər? Xəbərim yoxdur. Mənə inanın, yoxdur. Nə olar? Gec-tez ələ keçirəcəyik. Qayıdaq əsas məsələyə. Deyin. İdarələrdə, mədənlərdə gizli qruplar yaratmaq ideyası ağlınıza nə vaxt gəldi? Elə fevral inqilabından sonra. Daha dəqiq. Lenin Petrograda gələndən sonra. Sovetlərin bolşevikləşdirilməsi başlananda. Belə gizli qrupların yaradılmasını kim təklif elədi? Bu dəqiqə yadıma salın. Deməli, sənaye, net və bank nüfuzu sahiblərinin müşavirəsi 17-ci il sentyabrın axırında Putilov mülkündə keçirildi. Belə çıxır ki, əsas təşkilatçı Putilov olub. Belə çıxır. Hər halda müşavirdə hamı onunla razılaşırdı. Məqsəd? Anlamadım. Komitənin əsas məqsədi nə idi? Hə, məqsəd. Qiymətli şeyləri aparmaq, firmanın əmlakını saxlamaq və... Davam edin, Kavrov, davam edin. Hə, utanmayın. Patlatmaq, sabotaj. Yatın, yatın, narahat olmayın. Uşağa baxıb gəlirəm. Tez-tez üstünü açır, soyuqlayar.
Planlarınızı hayata geçirebildiniz? Bir kısmını. Komitez firmanın keçmiş emektaşlarıyla. Alaqanı necə yaradırdı? Tiflis'teki ve Bakı'daki əcdəvi nümayəndələrin, müvəkkillərin vasitəsilə. Hal-hazırda hərbi qərargah harada yerləşir? Paris'tə. Tişko vəkildi. Qeyb oldu köpək oğlu. Darıxdırma özünü. Həkim dedi ki, bir həftəyə gedəcəksin evə. Oxuyayım sənin için. Azərbaycanlılar vəziyyət ağır olanda oxuyurlar. Onu demə zalım yayar. Qadan bəla malım yayar. Tolya, Tolya, Tolya. İndi, indi həkim çağırıram. Biraz döz, bu saat. Görünür artık çabalayırlar. Çabalamırlar. Can verirler. İndi onlar işleri yeniden qaydaya salmağa çalışacaklar. Biz onlara köməkçi taparıq. Rüstemov. Elədi. Onlar Rüstemov'a etibar eləyirlər. Yoxsa Tişkov onun mənzilinə gəlməzdi. O bacarmaz axı. Onlara buradakılarla əlaqə lazımdır. Rüstemov'un köməyi ilə onlar bu əlaqəni yaradacaqlar. Axı Rüstemov peşəkar deyil. O istedadlı adamdır Qafar. İstedadlı mühəndisdir. İstedadlı adamlarsa hər işi bacarırlar. İnan mənə. Tolya necədir? Yaxşı deyil, çoxlu qan itirib. Bircə o Tişkov əlimə keçsəydi. Qızışma. Onun da vaxtı çatar. Sərin su, sərin su. Sərin su sərbəri, ürəyə yanan qəlbəri. Əmin su iç. Çox sağ ol. Sərin su. Salam mələkim. Quba almasıdır. Sərin su. Çək görüm. Rüstemov Məmməd Həsənoğlu, neft mühəndisi. Peterburq Politexnik İnstitutunu bitirib. Putilovun yanında xidmət edib. Fevral inqilabından sonra Parisdə məskən salıb. 1919-cu ildə Putilovun xahişi ilə Bakıya qayıdıb. Könüllü olaraq fövqəladə komissiyaya gəlib. Dzerjinskinin tapşırığı ilə Putilovun bir neçə işini yerinə yetirib. Atası Çar ordusunun generalı olub. 1915-ci ildə həlak olub. Anası da həmən ildə Parisdə ölüb. Arvadı 1918-ci ildə Parisdə ölüb. Hazırda Rüstemov Aznevdə işləyir. Ayna! Nədir, qardaş? Muştuluğumu ver, sənə xoş xəbər deyim. Muştuluq məndə nədir? Bu saat. Tahir! Nə can almalısan? Ay, mənim qəşəng balam, mənim ceyran balam. Göstər görüm nə çəkmisən? Pis deyil. Qatar çəksəydim daha yaxşı olardı. Çünki üç gündən sonra biz çıxıb getməliyik. Hara? Berlinə. Hurra! Hara? Berlinə deyirlər, orada çox yaxşı bir həkim var, Professor Çogelbach. Siz mümkün qədər ehtiyatlı olmalısınız. Çalışın, səbirsizlik eləməyin. Əsas məqsəd Putilovla görüşməkdir. Nə tez batdı. Siz gərək çalışasınız. O
size evvelki kimi itibar eləsin. Vəssalam. Canlıların ətraf mühitə uyğunlaşması necə adlanır? Mimikriya. Odur ha. Mümkün olacaq ki, mən sizlə... Yox. Olmayacaq. Lazım olsanız, özümüz sizi taparıq. Aydındır. İstəsəz, razılaşmaya bilərsiniz. Fikrim qatıdır. Əcəb yaxşı havadır. Senetlerinizi gösterin. Guten Abend. Buyurun. Guten Abend. Ara gelirsiniz. Nach Berlin. Berlin'e. Zweiten Zweck. Niye? Der Sohn kommt. Oğlumu muhalice yaparım. Was ist mit Ihrem Sohn? Ne oldu buna? Nichts. Poliomielitti. Dauer Ihres Visums? Vizanın müddeti? Zwei Wochen. İki haftalık. Danke schön. Gute Reise. Size yaxşı yol. Ata, çatdın belinə? Yox, bala. Hələ xeyli yol qalıb. Yat, yat. Eləmirəmsiz, cənab Rüstəmovsuz. Yox, səhv eləmirsiz, Rüstəmova. Çox sadəm. Anna Hofner. Mən Profesör Zoglbachın klinikasındanam. Sizi qarşılamaq, uşağınıza qayğı göstərmək mənə tapşırılır. Çox sağ olun. Bitte, nehmen Sie das Gefäck. Buyurun, maşın sizi gözləyir. Küçənin
səs-küyü sizi narahat eləməsin. Bizim klinika sakit yerdədir. Şəhər mərkəzindən bir qədər aralıdır. 15 dəqiqəlik yoldur. Gözəl mənzərəli yerdədir, gölün qırağında. Əminəm ki, xoşunuza gələcək. Səfalı yerlər. Profesör də çox xoş xasiyyət adamdır. Tayr üçün adını düz deyirəm? Bəli, bəli. Bizdə yaxşı olacaq. Gut. Zər gut. Çox sağ ol. Minnətlər. Ah, Tayr, bax bu, nağıllar fəvarəsidir. Sən nağılı sevirsən? Gülməli olanda. Elə mən də. Deyəsən, biz sənlə dost olacaq. Da sind wir ja, guten Tag, so. Gut so. Bitte, bitte vorsichtiger. Mhm. Ja. Ach, seien Sie ruhig. Jetzt geht's los. Alles wird gut. Ja. Seien Sie ruhig. Buyurun, cənab Rüstamov. Profesör sizi gözləyir. Minnətdarım. Sizin sevimli musikiniz de Frau Anna. Çok sağ olun. Ne?
Vi estas befin? Özünüzü necə hiss edirsiniz? Danke, Frau, nicht. Sağ olun, pis değilim. Trinken Sie den Kaffee, er wird kalt. Kofeiniz için soyuyor. Ja, was ich noch sagen wollte. Und wie fühlt sich der neue Patient? Yeni hastanız necədi? Ein lieber, kluger Junge. Mehriban uşaqdır. Ich möchte ein Geschenk. İstəyirəm ona bir hediye alam. Ich weiß noch nicht. Ama bilmirəm nə. Bir dəqiqə. So, hier bitte. Ich denke, das wird Ihrem Kneblein gefallen. Uşağın hoşuna gelecek. Prächtig. Vielen Dank. Sağ olun. Was bin ich entschuldig? Ne kadar vermeliyim? Bitte Sie. Benim katrime değilsiz, Frau. Bu hediyedir. Danke. Frau Anna. Mich sucht ein junger Mann. Yanıma bir cavan oğlan gelmişti. Interessierte sich. Klinikayla meraklanırdı. Wartung still. Telefon numaranızı soruştu. Ja? Ich sehe mal. Bir dakika. Hier, bitte. Falls es notwendig sein sollte. Burada telefon numaralarımızın hamısı yazılıp. Ne haber var? Suriye'nin malumatına göre Rüstemov Grand Otel'deydi. Oğlunu klinike koydu. Yoldaş Aliyev. Tişkov'u gören o. Nerede? Ermeni kentte takmalarda. Demiş ama kubatalı muhasir alsınlar. Terpendik. Ano. İçeriden. Özüm. Sen Berlin'de ne inirsen? Uşağı yatırmışım Togel Bakın yanına. Sen ne inirsen? Ben böyle de. Esirlerle gazet bırakırım. Ne bileyim cür ve cür işler görürüm. Bura bak. Belki gide içe ya. Olar. Çikanyak. Geçen hafta Tatiana'nı gördüm. Tatiana Dimitrievna'nı. Smirnova'nı. Öyle bilirdim, o Amerika'dadır. Ben de öyle bilirdim. Bilirsen indi o kiminle gezeyir.
Danışığını bildi, Hladov. Bağışlayın. Ağrıyan yerinize dokundum. Ben gittim. Restorana geldin, Rita Şeki. Hamımız orada yarışır. Вы издаст телефон? Тор. Спасибо еще. Akşamınız hayır Prava Hanım'a. Tahir necedi? Alışır size. Evet. Kişi de ahı. Sizden bir kayışım var Prava Hanım'a. İşte eğer uşağla maraqlanıp eleyen olsa, bana derhal haber verin. Kayış edelim. Sağ olun. Emigrantsız? Bolşeviksiz? Bolşeviksizse aparmayacağım. Ben zabitim. Rus ordusunun zabiti. Hele ordenlerim de var. Bak vardı Almanlarla vuruşurdum. İndiyse onlar için işleyirim. Burada birinin itin gezdirirdim. Taksiye sürücü düzelende dedim daha bundan şerefli iş olmaz. Hamısı da Lenin ucubatından bir de onun tulalarının. Reiter Schenke bitti. Bizlerden sen ya yok bilmirəm. Ancak onu bilirəm ki sen Rusya'dansan. Biraz burada yaşayıp her şeyi özün görürsün. Los bitti. Cənablar, mən necə edirəm, siyasətdən danışmayaq, gəlin içək, şənlənək, unudaq o müsibətləri, mən içmək istəyirəm. Madam, bağışlayın, mən bu dəqiqə. Bağışlayın. Heç bir şey, heç bir qüvvə onlarla bacara bilməz. Elə bir güc, elə bir qüvvə tanımıram ki, onları məhv eləsin. Heç vaxt barışa bilmərəm onlarla, heç vaxt. Bəlkə barışıqların hakimiyyəti uzun çəkdi. Bax, geçsin, 15 il xaricdə oturub gözlədi. Mən də gözləyəcəm. Nə vaxtacaq? Onlar görbəgör olanacam, amma Rusiya qayıtmayacam. Biraz onu sıxışdırandan sonra dil elə açıldı ki, hər şey danışdı. Kətçidir də, qorxu belə şeydir, ha. Verrückten Russen. Bu ruslar hamısı dəlidir.
Öyle içirler danışırlar, içirler danışırlar. Hürmet ve ihtiram Cenab-ı Rüstemov. Salam. Natasha buyurun. Niye de istemediniz ki? Yenice gelmişsiniz orada. Siz soruşmazsınız. Gör bir kimlerle otururum. Değiller Rusya'da açtık da düzdür. Eşitmişim cemaat acından kırılır. Görürsünüz ki ben sağım. Çok çekmez. Direkt bu. Nece olur sakkalmışsınız. Sizin sağlığınıza. Fatih, bana sizin kırmızı pasportunuzu gösterdi. Siz bana yakşı hayır verebilirsiniz. Müsahibe veren değilim. Burası şahsi işin için gelmişim. Ama size hayır verebilirim. Ne kadar istesin. Kıymetli kağızlar alan bir müşteri tapın. Ne kağızı öyle? Evvel müşterimi tapın. İki. Aktararım. Ancak bu baştan diyeyim ki, kıymetli kağızları Berlin'de alan olmayacak. Almanya bir mağlup olan devlet kimi, onsuz da galip devlete pul verir. Özünüz bilirsiniz cevabı ki... Cevabı sabah gözleyirim. Fikir vermeyin, kadağan saati. Bağışlayın, indi gelirim. Hı. Sen şimdi ol Natasha, çöreği de ye. Size ne lazım? Al Bolşevik çöpeyi oğlu! Gitti, tez ol! Gör sizi ne köke salıblar. Bir yok, köçüp gider. Hiç yakışı olmadı. Dünkü yemeğimizin pulu. Ne yerde kaldı işimiz? Bilmirsiniz Mantaşı Fardar'ı. Oho, Mantaşı. O yine milyonçudu. Dilenci bir muhacir idi, yine milyonçu oldu. Bir günde aksiyaların hamısını sattı. 19 milyon franka. Siena çayının sahilinde özüne bir malikane aldı, atlarını da değişti avtomobillere. Odur ki sizin aksiyaları, o çetin ala. Maraklıdır. Bu kadar aksiyanı Mantaşev'den alan kimdi? Kim? Royal Dutch Shell. Değirler Detertink bütün neft madenlerini elde etmeye çalışır. Bu yolla da İngilizlerin Rus siyasetine güçlü tesir göstermeyi isteyir. Ne meslek görürsünüz? Bana bir şey düşecek. Elbette. 10%. 10 çoktu. 3. 5. Yakışık. Danıştık. General Çirmoyev yadınızdadır. Onun da net madenleri vardı. Bakı'da, Grozno'da. Yadımdadır. Bak o. İndi Paris'tedir. Aksiyalar alıp satmakla meşguldu. Ondan yakışım işleri çetin tabak. Onunla tanıştığım yok da. Hak verdiğim vasıtasıyla tanış olduk. Yakın dostlar, o da Paris'te yaşayır. Rivoli küçesinde. Bu
Evladı. Yaşı, Tatiana Dimitrievna'nı harada görürsün. Kocaman küçesinde yaşayır. 10 numaralı evde. Tanya. Bağışla otak söyledi sizde. Ben hastalanmıştım. Yığıştıranım da yoktu. Buyur. Eyleş. Ben bu derde. Hayır ola birine gelmeydi. İşim var. Çok kalacaksan? Bir 10 yıl. Göreydi. Şimdi nece yaşayırsın? Hoşbaktsın. Sen öyle can atırdın ki oraya. Ben o vakti sana göre çok narahatım. Bilmirəm axı niye gittin. Özüm bilirdi ki seni burada neler gözleyir. Haps, mehkeme, ölüm. Görürsen ki sağ salamat ha. Nece oldu salamat kalabildin? Nece diyorlar, bahtım getirdi. Zarafat eləmirsən sə, demək əcəlin çatmayıb. Sən savadlı adamsan, ağıllısan. Onlar məhz belə adamları məhv edirlər. Axı, siz nə bilirsiniz orada nələr baş verir? İnqilab? Onlara baha başa gəlir. Aydın, hər şeyi bilirəm. Sizin inqilab çətin doğan qadına bənziyir. İnqilabın ilkin mərhələsində bizim ölkəmiz elə çox əzab çəkəcək. Doğum üstə əziyyət çəkən bir qadının müthiş işkəncəsinə, üzüntülərinə, istirablarına, bir sözlə ağır acısına oxşayır bu. Doğduğu da elə məlum deyil. Qalacaq ya öləcək. Bu sizin qəzetdən deyil? Yox, Leninin məqaləsidir. Peyğəmbər kəlamları. Onun yazılarını okuysan? Ben elə bilirim. Yeni tarixinizi meydlər üzərində qurursuz. 4 il ərzində 10 milyondan çox adam qırılıb. Təkcə Rusiyadan qaçan mühacirlərin sayı 2 milyon olar. 2 milyon. İlahi, görəsən sizin hökumətə nə qədər insan qanı lazımdır ki, bu qırığından əl çəksin. Bu doğru deyil. Nə doğru deyil? 10 milyon düz deyil.
Ben de çok isterdim ki düz olmasın. Hardan bilirsen bunu? Ne farkı hardan? Bana cevap vermedin. Niye buradan gittin? Ah, cevap vermedim. Çetin mi? Vatan borcunu ödemeye gittim. Herkes öz vatanının borcunu ödemelidir. Neyin bahasına olsa. El ona göre de ben indi vatanda olmalıyım. O hansı vatandır? Vatandı. Onu dar ayakta atmak olmaz. İlahi niye başa düşmüşsen sen indi olar için? Canlı hedefsen. Olsun. Görünür talihim beledi. Dostoyevski felsefesidir. Sen hiç değişmemsin. Utarar bu söhbeti. Yakışsı bu da özümden varmış. Ne danışmak? Yakışı Lenin'in yazılarını harada okumsan. Bir vaxt Berlin Üniversitesi için tercümeler edirdim. Mädchen klein, ging allein, in die weite Welt hinein. Stock und Hut steht ihm gut, ist ganz wohl gemut. Gel bir de okuyak, okuyak. Mädchen klein, ging allein, in die weite Welt hinein. Stock und Hut steht ihm gut, ist ganz wohl gemut. Bu kimin şeklidir? Sehr gut. Okşuyor ha. Bura bak, diyesen Frau Anna hoşuna gel be. Gel onu özümüzle Bakı'ya yaparak. Frau Anna. Size de öyle sözüm var. Ekil bekil kuşudur, civarda otmuşudur. Gittim onu tutmaya, o beni tutmuşudur. Hayır, bəs de, yoksa qovarlar bizi buradan. Ümidim sizədir, Frava. Ata, bəs biz həsən gedəcəyik evimizə. Tahir, mənim ağıllı balam. Profesör icazə vermir, hələ müalicə olmalısan. Biraz da döz oğlum. Yaxşı atın, mən dözərəm. Ay, sağ ol oğlum. Salamat qalın. Sizə yaxşıyım. Nein, gefällt mir nicht. Wiedersehen. Auf Wiedersehen. Herr Gessen, fragt immer noch der Telefonnummer? Telefon için gelmişler, Cenab Hessen. Ja, gewiss sicher. Böyle Frau Anna, çattırdım. Bir cavan oğlan gelmişti. Sein Pech. Hiç yaxşı olmadı. Bizim telefonları değişibler. Seien Sie bitte so liebenswürdig, Herr Gessen. Cenab Hessen. Wenn er noch mal... Bir de gelse bunu verersiniz ona. Aber selbstverständlich. Ja, schon Frau Anna. Ja, wie geht es unserem jungen Freund? Bizim balaca dostumuz necədir? Oh, er ist begeistert. Öyle hoşuna gelir ki sizin hediyeniz. Stets zu Ihrem Dienst. Hemşe kulluğunuzda hazıram. Besten Dank. Die Minuten der Erholung vergehen. Öyle hürmet edilir, siz adam hiç gitmek istemez. Onda tez tez gelin Frau Anna. Anatoli, tez bunu ötür gayet geri. Gözleyirim. Boşa çıktı. İki nüskade olsun. Bunu koyarsınız arşive. Oldu. Suriye'den ne haber var? Dostumuz Paris. Yaxşı. Demeli, işler kaydasındadır. Belə də. Necə yəni belə? Berlində o arvadı ilə görüşüb. Arvadı ilə? Hə. Kimin? Öz arvadı ilə. O ki ölüb. Ölməyib də.
Kadın barda bize ne malumdu? Adamlarım indi men yerleştirirler. علم القرآن خلق الإنسان علمه البيان الشمس والقمر بسبان والنجم والشجر يسجدان والسماء رفعها وزل الميزان إلا كتب في الميزان Yakşı adam idi, Allah rahmet eylesin. Kim hak verdi yer? Alçağın, heyvanın biriydi. Fiha fawketin ve nakhlu zatil ikmam vel hübbüzül esfi vel reyhan Cenab-ı Rüstem abi, siz buradasınız. Berlin'e gitmeyinizi bilirdim ama sizi Paris'te göreceğime inanmazdım. Ben sizi harada görsem şad olurum. Çok sağ olun. O gün niyetinizden çıkıp gittiniz. Kapımızın üzerine hemşe açıldı Cenab-ı Dişkov. Ne kadar isteseydiniz, kalabilirdiniz. Minnettarım size. Benim tercihli işlerim vardı. Oğlunuz necedi? Hele muayeneni kurtarmayıblar. Sizin tanışlığınız vardı Akverdiyev'le. Teessüf ki yok. Onu bir 300'er adam gibi beni mesleğe görmüştüler. O beni General Çermoyev'le tanış elemeliydi. Ondan asan ne var ki? Haradasa buralardadır. Buyurun. Nene yakınlaştı. Yəqin elə bilib ki, fransız qızlarından. Mən də gülə-gülə qayıtdım ona ki, pardon, misiye. Buyurun, cənab. Əyləşin. Minnettarım. Mene bir iki daha geriye üzüldü sayın.
Çermoyev Abdülmecid Arsuyeviç. Çar ordusunun keçmiş zabiti. İkinci Nikolay'ın muhafaza destesinde xidmət edib. 1908-ci ildə istifaya çıxıb. Torpaq sahələrinin və neft mədənlərinin sahibi olub. 14-cü ildən vəhşi diviziyanın zabiti olub. 17-ci ilin fevralından TRK Dağıstan Burjuaziya dövlətinin rəhbəridir. 19-cu ildən mühacirətdədir. Antisovet hərəkatdə fəaliyyət göstərir. Bağışlayın ki, sizi layiqincə qarşılaya bilmirəm. Zamana günahkardır. Bu malikanə mənə çox bağa başa gəlir. Oxuyan bacım qızıdır. Qohumlarımı da yığmışam başıma. Özünüz bilirsiniz də Paris. Paris nə deməkdir? Belə qatma-qarşı bir şəhərdə ailə saxlamaq dəhşətdir. Pul çatdırmaq olmur. Güzəşdə gedirəm. Bəlkə konyak içək. Melini çəkirsə, öz konyakımızdan. Yersiz suala görə sizdən üzr istəyirəm, Abdülməcid bəy. Vəziyyətiniz belə ağırdırsa, niyə saxlamışsınız o neft aksiyalarını? Lazımdır. Düzdür, indi bütün neft mədənlərinin milliləşdirildiyi bir dövrdə aksiyalar öz qüvvəsini itirib. Axı sovetlər bizim əmlakimizi özümüzə qaytarmayacaqlar. Elə deyil. Bir halda ki belədir, onda niyə biz aksiyaları satmayaq? Siz mənə, mən ingilislərə, fransızlara, işveçlərə, mənim onlarla əlaqəm var. Aksiyaları satsa, onların sahibi kim olacaq? Ha? Kim? Xarici firmalar. Bu o deməkdir ki, Sovet dövlətindən öz haqqımızı tələb eləmək imkanımız olacaq. Onlar bizim neft mədənlərimizi. Bizim zavodları qaytarmasalar da, onların dəyərini ödəməlidirlər. Düz deyil? Birdən sovetlər imtina elədilər. Eləməzlər. Cəsarətləri çatmaz. Əks təqdirdə, xarici şirkətlər onlarla heç bir sazişə girməz. Sovetlərin indi köməyə ehtiyacları çoxdur. Əla kaynaqdır. Qəribə işdir. Nədir qəribə? Rüstəmovun Parisə gəlməsi şübhəlidir. Yaman bədgüman olmasın. Deyəsən, sən orada çox əziyyət çəkmişsən. Sən Çekanlı Rüstəmov kimləri tanımırsan. İnanmıram mən onlara. Kimə? Heç kimə. Kim ki bir il, yarım il onların işdə daha kifayətdir. İnqilav zəhəri dərhal onun da qanını işləyəcək mütləq. Səbirli ol. Mübarizəmiz hələ qabaqdadır. Onları tanımırsan. Hamısı fanatikdir. Haradadır indi Rüstəm? Karıldığında. Sizin açar. Sizə kağız da var. Kim getirdi? Kuryerlə göndəriblər. Sizi. Vəziyyət xeyli kəskinləşib. Əlavə məlumatı 21-də alacaqsınız. Sansevierin kilsəsi, 3-cü sıra, portfelli adamdan.
Carlton'da? Bəli. O nə mehmanxanadır? Orada əsasən əsərlər yaşayır. Yenə söndürürlər. Yeri gəlmişkən, əsərlər barədə baba Həsənəyəcə. Məlumat alınıb ki, Tişkov da oradadır. Fərsizlər. Rüstəmovu xəbərdar eləyin, təcili. Alın, cənab. 32 cür müxtəlif əziyyətlərdə, cəmi 4 franka. Achetez mes jolies fleurs. Achetez mes jolies fleurs. Prenez mes jolies fleurs. C'est mon cœur. Achetez mes fleurs. Très bon, très frais. Achetez mes courgettes. Vais sous l'occulent. Achetez mes belles courgettes. Yaxşı kitabdır. Achetez-le. Alın. Seulement. Cəmi 3 franka. Je vous assure, c'est une qadimi kitabdır. Prenez-le. 2 franka götürün. Seulement 3 francs. Alırsınız? Très intéressant. Oui, c'est bon. Bəli. Ehtiyatlı olun, sizi kafeden güdürler. Ne yaxşı ki, mən sizi tapdım, cənab Tişkov. Oo, cənab Rüstəmov, buyurun, əyləşin. Neçə gündür sizi axtardım. Mən çox qəribə bir məktub almışam. Başa düşə bilmirəm, mənə nə sayılır. Buyurun, oxuyun. Nə istəyirlər axı məndən? Berlində o ki, var döydülər, Parisdə də provokasiya çəkirlər. Sizcə, kimdən şübhələnmək olar? Heç ağlıma gəlmir. Olar. Qarson! Oranj! Merci. Bağışlayın, sizi tanış eləmədim. Mühəndis Rüstəmov, Bakıdandı. Cənab Kuczynski. Çox şadam. Cənab Rüstəmov. Berlində sizin haqqınızda yazılanları oxumusunuz? Mənim haqqımda? Bəli, bəli. Reiter Şenke'də qalmaqal. Dünən, qalağan saati zamanı Reiter Şenke restoranının yanında Almanyaya öz şəxsi işi üçün gəlmiş Rus mühəndisi Rüstəmov naməlum şəxslər tərəfindən döyülür. Öz beynini qırmızıların ideyaları ilə dolduran cənab Rüstəmov ətrafdakıları da zəhərləməyə çalışırdı. Biz hər necə olursa olsun, bolşeviklərin zəhərli ideyalarının qarşısını almalıyıq. Görürsünüz də. Məlum məsələdir. Onları çaşdıran sizdəki qırmızı pasportdır. Hamını, Putilovdan savayı. Cənab Kuczynski Putilovun sınanmış adamıdır. Aleksey İvanıçın? Bəli. O mənə çox yaxşılıq eləyib. O indi
Paris'te değil? Paris'te. Onunla görüşme isterim. Memnuniyetle. Beni yersiz şüphelerden ancak o koruyabilir. Çalışarım size kömeğliyim. Ha, elbette. Sovyet Rusyası'nı ne siyasi tezliklerle ne de herbi gücümüzle boğa bilmedik. Biz gerek bunu itiraf edeyik. Ne olar? Çalışıp Rusya'nı iktisadi yollarla boğarıq. Bir devizim var. Qələbe için bir şansımız kalsa da mübarizə aparmalıyıq. Putilov Alexey Ivanovich. Rusya ve Asya Devletleri Bankı'nın keçmiş sədri. Petrograd Fondu Birjasının kralı. Oktyabr İnqilabından sonra Fransa'ya köçmüş, orada Rusya Asya Ülkeleri Bankı'na başlık etmiştir. London ve Paris banklarında 160 milyon kızıl pulu var. Saysız hesapsız mülklerin, zavod ve fabriklerin sahibidir. İşgüzar dairelerde büyük nüfuzu var. Hörmətli Cənab Rüstəmov, sizi Rusya'ya qaytaranda büyük məqsədiniz vardı. Sizden ne gizledim Cənab Rüstəmov, bu ideya mənim idi. Eminim ki, danışığımız öz kuvvetinde kalır. Sizinle dostluğumuz da, ittifakımız da möhkəm ve daim olacak. Sözlerim təmtaraqlı görünse de səmimiyyətinə inanın, Alexey Ivanovich. Benim boynumda sizin hakkınız çoxdur. Odur ki, her dəqiqə sizin xidmətinizdə hazıram. Mən elə belə də bilirdim. Pərverdigara. Rusya'da yaşadığım illeri, güzel günleri mənə xatırlattınız. Gəlin ümidlə yaşayaq, o günler nə vaxtsa qayda bilər. Buyurun. Sağ olun. Hal hazırda Cənab Rüstəmov, ayrı-ayrı ölkələrdə öz hökumətlərinin köməyiyle beynəlxalq monopoliyalar ittifakı yaranıb. Düzdür, ittifak hələ rəsmən təsdiq olunmayıb, lakin buna baxmayaraq, o var həm də fəaliyyətdədir. Siz Rusiyanın neft cəmiyyətlərinin beynəlxalq birliyi barədə eşitmisiniz? Xeyr, eşitməmişəm. Elə isə biz gedərik o birliyin iclasına. Getmək istəyirsiniz? Mən sizi dəvət edirəm. Özünüz şahid olarsınız ki, biz əvvəlkindən də mütəşəkkilik. Mən sizə inanıram. Minnətdaram. Rusiyanın neft cəmiyyətlərindən beynəlxalq birliyi, İngiltərə və Hollandiya Royal Dutch Shell birgə firmasının başçısı Deterdingin rəhbərliyi altında əks inqilabçı təşkilat. Bu təşkilatda Bakının iri neft sənayesi sahibləri toplaşmışlar. Təşkilatın özvüləri Leonozov Stepan Georgievich, Enrik Nobel, Pavel və Arşak Kukasov qardaşları, Səlimxanov, Çirmoyev, Leon Montaşev, Səlimov və başqaları. Cənablar, icazə verin qonağımızı sizə təqdim edeyim. Mühəndis Rüstəmov bura Bakıdan gəlib hadisələrin ən qızğın yerindən maşın qayırma zavoduna başçı təyin edildikdən sonra Cənab Rüstəmov öz gözü ilə gördü ki, Sovet hökuməti iqtisadi cəhətdən nə qədər çətinlik çəkir. Kimdir onu bu çətinliyə salan? Əlbəttə, biz, bizim taktikamız, onun iqtisadiyyatını yıxmaq taktikası. Bəli, ancaq bu yolla biz Sovet dövlətini devirə bilərik. Cənablar, Bakıya nə vaxt qayıdacaq? Mən daha dözə bilmirəm. Leon, sakit ol. Mondiye, təngə gəlmişəm daha. Özünü ələ al. Gözümlə düşüb həyatda hər şey. Atlarda, arvatlarda. Buyurun, Stepan Georgievich. Cənablar,
Eşitmişim ki Sovet ülkeleri sanayi müesseseleri teşkil etmek hukuku verip. Bu doğrudur. Cenablar bizim borcumuz bu işe mani olmalıdır. Neyin bahasına olursa olsun. Cenablar, ben iktisadi blokadanın taraftarıyım. Eyleş. Pulumuz kurtarmak üzeredir. Bir tedbir görmek lazımdır cenablar. Sen Leon, öz tedbirini çoktan görmüşsün. Ben, kardeşim Arşak, Bolşeviklere karşı ne kadar tedbir olsa beri baştan razıyık. Dişli Arşak. Bakıya kayıtmak namine biz, kardeşimle her cür itkiye de razıyık. Düz buyurursan Arşak, mersi. Arşak yok Pavel. Ne farkı var? Biz gerek hem de öz diplomatik kuvvelerimizi birleştirerek ki Bolşeviklerin idare üsulunu müttefiklerin yanında nüfuzdan salak. Cenablar, bizim planlarımızı Garbi Avrupa ülkelerinin müteber daireleri beğenirler. Lloyd George'da, Churchill'de, Brian'da, Sforza'da. Hamısı bizim planların taraftarıdır. Çünkü maksadımız aydındır. Biz bilirik ne istiyorik. Cenablar. Ben Bakı'ya gitmek istiyorum. Şehirsem evimi istiyorum. Ben daha döze bilmirim. Acayip sakit yerlerdi. Nice? Siz yakin ki gemide geçirilecek konferans parada artı eşitmişsiniz. Hayır. Öyleyse bilin ki bu yakınlarda gemiye de iktisadi cephede bir Sovyet Rusyasına zerbemizi indireceğiz. Odur ki bu konferansa biz böyük ümid besleyirik. İndi ise Cenab-ı Rüstemov sizden danışır. Eğer sizin geçmişte muhacirette olmağınıza şüpheyle yanaşmırlarsa, demeli tutarlı iş görmeyin vakti gelip çattı. Öyle değil. Ben hazır Alexey Ivanoviç. Çok yakşı. Sizin ilk işiniz bundan ibaret olacak. Siz evvel Bakı Cufa Demir Yolu'nun reisi Cenab-ı Blinov'a İçinde hem valuta, hem de bizim şirketin göreceği işler barada müeyyen adamlara malumat olan bir paket vereceksiniz. Diğer pakette ise şahsen sizin özünüz için talimat olacak. Paketlerin ikisini de size Berlin'de benim adamım verecek. Unutmayın ki son derece ihtiyatlı olmak lazımdı. Siz razısınız. Alexey Ivanoviç. Eşidirim. Böyle bir güzel mesel var. Aşbazı çok olan kureyin tadı olmaz. Bize teşkilat lazımdı. Cenab-ı Rüstemov, sınanmış teşkilatımız olmasa galebe çalabilmedik. Yine sus. Oğlum bari de hiç ne demedin. Ne diyeyim ahı? Hekimlerin ümidi çoktu. Biz de inanırız. Biz, yani kim? Benim bacım. Evlenmemişim, eğer bu seni maraqlandırırsa. Beni düz başa düş. Özümü temize çıxartmıram. Lazım değil. Rica edirəm sözümü kəsmə, qoy, ürəyimi boşaldım. Mənim bolşevikləri görən gözüm yoxdur. Onlar mənim ailəmi dağıtdılar. İki qardaşımı öldürdülər. Əmim İlyanı öldürdülər. Evimizi yandırdılar. Mən unutmamışam. Axı mən onları necə bağışlaya bilərdim? Amma sən bağışladın. İnsan ömrü boyu nifrətlə yaşaya bilməz.
Təmkinli adamsın. Güclü iradən var. Özürsün. Elə bil hər şeydən agahsan. Mühacirətdəki həyatımız necə də mənasızdır. Burada bizə dəvən alvəndə baxan kimi baxdılar. Günümüz güzaranımız yoxdur burada. Tanya. Yuvasından ayrı düşən quş kimi vətəndən də dərgin düşmüşük. Mənə görə çox əziyyət çəkmişsən. Amma mənim də əziyyətim az olmayıb. Yediğim zehre dönüpemişim. Tanya, burada sana ne kömeğim diyebilir? Öz evimizde ise... Yok. Bu mümkün değil. Daha sen tanıdığın adam değilim. Desem kimen bağışlamazsın beni. İçkiye koşan mısın? He. İndi daha ben başka adamım. Sən tanıdığın deyiləm. Məni unutsan yaxşıdır. Tanya. Daha məni axtarma, mən yoxam. Xoşuna gəlir, bir də qulaq as. Salam Tahir. Tanımadın beni. İlahi. Yani doğrudan tanımadın. He? Yaxşı yaxşı bak ben senin ananam. Anam? He, ananam. Aman Allah görür uşağıdın. Büyük oğlan olmuşsun. Maşallah. Güzel oğlan olmuşsun. Bilsen senin için nece darıkmıştım benim aziz balam. Körpe balam. Ve azinci. Erçak. Vikegre. Siz kimsiz? Bağışlayın, ben indi gedirəm. Biz 4 ildir görüşmürdük. 4 il. Langı firyar. Cənab Rüstəmov, Aleksey İvanoviç mənə tapşırıb ki, bunu sizə verim. Bəs paketlər anı? Bunlar sakvayajın astarına dikilib. Səfərinizin müddəti nə vaxt qutarır? Bir həftədən sonra. Amma biz tez də gidə bilərik. Oğlunuz necədir? Şükür Allaha. Müayinəni qutarıblar. Professor Zogelbach uşağın xəstəliyini tapdı. Müalicəsini də təyin elədi. Odur ki, biz yola düşə bilərik günü sabah. Siz hə. Amma siz həmin bu tapşırığı yerinə yetirənə qədər uşaq burada malicə olunmalıdır. Bu nə deməkdir? Yəni mənə etibar eləmirsiniz? Götürün sakvayajımızı. Mənə bu işlərin heç dəxli yoxdur. Sakit olun. Əsəbləşməyin. Görürəm siz bizə. Etibar eləmirsiniz. Oğlunuza lazımı qayğı göstəriləcək. Cənab Rüstəmov. Mən etiraz edirəm. Biz belə danışmamışdıq.
Alexey Ivanoviç'e şikayet edeceğim. Yani siz öyle bilirsiniz, biz Alexey Ivanoviç'ten habersiz iş görürüz. Hem de o gidip Paris'e. Uşağı koyup gidebilmerem. Gidersiz. Alo. Hemenim. Sağ olun. Çok sağ olun ki sen geliniz. Bağışlayın, ben gitmeliyim. Bu da biletiniz. Uşağı aparmağa cəhd eləməyin. Baş tutan iş deyil. Rədd olun! Sen burada ne inirsen? Bırak. Oğlumun yanındaydım. İhtiyarım yoktu beyem. Kim haber verdi sana ki? Niye benden gizledirdin? Neden korkurdun? Deyirsen her şeyi yeniden başlayak. Oğlumu görmeye gelmiştim de ne pis iş görmüşem ki. Nece oldu birdenbire oğlun yadına düştü. Kim yadına saldı? Hiç kim, özüm geldim. Unutma, o tek senin oğlun değil. Sen özün taptın onu. Özün siyasete baş koşmasan. Uşağın ne günahı? Yazığın gelmedi ona. Elvida. Atam tez kaydacak. Tez kaydacak. Biz indi senden profesörün yanına gideceğiz. Ona göre de biz geri özümüzü kaydıyasalak. Saçımızı darıyak. Güzel göçey olak. Kaşen yolak düzdü. Ah. Besti besti. Boğarsan beni. Gidek. Frau Gürsten bizi gözleyir. Farınızı bitti. Yazık oldu. Tahir Hanım. Profesörün yanında. Frau Anna. Size minnettarlığımı bildirmek istedim. Bilirsiniz. Biz sabah çıkıp gitmeliyiz. Gitmelisiniz. Profesörün haberi var bundan. Narahat olmayın, onunla danışarım. Eğer mümkündüse Tahir'in paltarını yığın. Xahiş edirəm. Birazdan gelip apararım. Herr Ober, zwei Würstchen, ja, wenn ich bitten darf. Ja, Schluss mit der Sauferei. Aber hör mal, mit welchem Recht? Ich mag jetzt ein neues Leben. Trink doch lieber. Ja, ja, ja. Sag der Beste, der dies nicht. Na ja, dann Prost. So, ich habe ihn gesagt, lass mir mal. Herr Ober, eine Doppelte für ihn. Zwei Klare für meinen Freund. İki gedachte verin. Birin mene, birin dostuma. Ich hab doch wohl das Recht, meine Landsmann. Öz hem vetenimi konağı ile bilmerem yani. Darf ich mich vorstellen? İcazanız özümü takdim edeyim, Karpov. Zum Wohl, Herr Karpov.
zum Wohl. Bəs uşağın? Gətirə bilmədim onu. Bacarmadım. Deməli pul ala bilirsiniz. Amma tapşırığı yerinə yetirə bilmirsiniz. Uşağı atasından ayıra bilmədim. Heç ağlınıza gətirə bilməzsiniz. Onu necə istəyir? Bəs siz istəməyir? Siz ki anasısınız. Yadına düşmedim onun. Yadam onun için. Allah beni... ...benim oldu. Uşağım da beni tanımış. Ağlamağın yeri değil Tatyana Dimitrievna. Ben onun yıllarla gitmedim. İlahi niye gitmedim? Bilirəm, mən yiyəcəyəm. Hər şeyə razıyam. Onlarla çıxıb gedəcəyəm. Andrey! Xayiş edirəm. Bıraxın məni. Bıraxarsınız. Yalvarıram sizə. Siz orada o qırmızı komissarlara nə deyəcəksiniz? Diyeceksiniz ki onların katı düşmanısınız. Gattar adamsız. Ya. Ben düz danışanım. Biz anamız büyük Rusya'nın namine. Burada deriden kabıqdan çıxırıq Tatyana Dimitrievna. Sizse böyle ağır vəziyyətdə. Bizi atıp kaçırsınız. Hele salmayın. Yeni doğma uşağını götürmek böyle çetindir. Benim uşağım yoktu. Benim hiç kesim yoktu. Hanım, kurtarın bu faciyeni. Vaktimiz azdı. Rüstemov çıkıp gidebilir. İndi ise özünüzü ele alırsınız. Gedirsiniz bir baş klinikaya. Bir saatin ərzində oğlunuzu bura getirirsiniz. Yoksa ömrünüzün axırına kimi Berlin küçələrini süpürəcəksiniz. Məni ki yaxşı tanıyırsınız. Bunussan Karpov, yemeğden gözün doymur, bil gör neye okşayırsan, begimota! Begimota ya donuza! Heyvan, kes sesini! Sana konkret tapşırık verilmişti ki koymayasan mühendis oğlunu aparsın! Oğlunu aparıp yani, ha? Seni kim içirdi? Familiyası, yaşı neyle meşgul idi? Bilmedim. Lalkardı, dili yok idi. Bilmirəm. İlahi. Əclav. Bütün günü onunla oturup heyvan kimi içibsən, adını da bilməmişsən. Sən kəşfəçi deyilsən. Sən əbləhsən. İndi də əbləh oldum, ha? Ha! Rədd ol buradan. Daha mənim yanımda işləmirsən. Guten Tag, Herr Gessler. Salam, Cənab Hessen. Oh, guten Tag. Selam, Frau Anna. Tanış olun, Frau Anna. Ya, bitir bu cavan oğlan o kadar mehribandı ki, neçə saatte oturup söhbət edirik. Zahangınım. Çok şadam.
ich gehe dann und bereite ihr. Şimdi ben sizin hoşladığınız kofeni getiririm. Wie ist der junge Mann vor? O cavan oğlan gitti. Ja, es war. Bäli gitti. Meine Frau Smirnova lazımdır. O çıkıp gitti. Tek. Oğluyla. Vahim. Ara. Bilmirem. Taksi. Thank you.
Ve yürüm oğluma dadaçlar. Dar dadı. Dadarım beynini. Bilmirəm. Getdilər. Vağzala, birazdan yola düşəcəklər. Hansı qatarla? Ha! Paris qatarıyla. Peter, buyurun. Onun dalınca sürün. Tez olun. Hallo, wer sind hier? Hans, komm, wer sind da? Träger! Wo ist der Träger? Oğlum, gözümün ışığı. Alçalıq eləmsən. Qulaq as gör nə deyirəm. Heç nə eşitmək istəmirəm. Mən bu saat səni başa salaram. Danışma. Xahiş edirəm, qulaq as mənə. Əlvida. Axır ki, biz görüşdük. Yoldaş Rüstəmov. Siz bununla nə demək istəyirsiniz? Nəhayət iç yüzünüzü açıb döktünüz. Başa düşmədim. İndi başa düşərsiniz. Sizə tanışdı bu kağızlar. Tanışdı? Tutalım, hə. Bu aksiyaları mən özüm Əbilov vermişəm ki, xaricə göndərsin, nişanda qoymuşam. Nə olsun? O olsun ki, Əbilovu həbs eləyiblər. Çekanın əməkdaşları bu kağızlar da onun evində tapılıb. Siz səhv edirsiniz. Üzr istəyirəm, mən getməliyəm. Dayan. Məhməd. Məni də özünlə apar, xahiş edirəm. Apar məni. Dayanın. Yox. Thank you.
Gördüyseniz çok razıyım. Minnettarım. Çaban oğlan. Kömeyelim karşı edelim. Dayan! Dayan diyelim! Tutun olanı! Pencereden taş gelir, ay beri bak, beri bak. Kumar gözden yaş gelir, ay beri bak, beri bak. Kefin kökü diyesin. Azerbaycanlıların işi düz getirende okumağı sevirler. Kalk görüm. Yorulmuşum. Ben ölüm, kalk görüm. Sonra peşme olarsan, kalk. Kalk görüm. Demeli Blinov. Tola, keyfin düzelir diyesen. Düzelirdi. Eğer çamadanlar olmasaydı. Kimin aklına gelirdi ki oğrulara rast gelecek? Blinov görese Nabilov'u niye sıradı bize? Bununla da bizi aldattı. O bilir ki Abilov fanatikti, hiç kimi ele vermez. Onu kurban verdi, özünü de temize çıkarttı. Devam edeyim. Deyirler aprelde mayda Genoya'da beynalxalq konferans gözlənilir. Bu konferansda Japonya ile qərb ölkələrinin birgə hərəkatı müəyyən ediləcək. İsteyirlər, bizi məcbur eləsinlər ki, əcnəbilərə Çar dövlətinin keçmiş borclarını qaytaraq. Ya da bu mülkiyyətin dəyərini ödəyək. Tam xəyaldır. Bu barədə danışıqlar aparmaq üçün yaxın günlərdə Bakıya bir neçə şirkətin nümayəndəsi gələcək. Hansısa Doç adlı naməlum bir adam. Bizim üçün o. Naməlum deyil. Bununla əlaqədar bütün sahələrdə fəaliyyəti gücləndirmək əmr olunur. Fəaliyyəti gücləndirmək? Bəlkə cənab Blinov izah eləyər bu nə deməkdir? Yorulmamısınız? O qədər də yox. İki saatdan sonra Blinov'a çatacak bütün senetlerin nüsxeleri hazır olacak. Akşamüstü Blinov'u eve davet edersiniz. Sakvayajı verersiniz ona. Belə lazım. Bilirəm, çətindir. Amma... Yoldaş Rüstemov. Bəs o vaxt siz niyə deyirdiniz ki, arvadınız ölüb? İndi arvadım həqiqətən ölüb.
Orada, yoldaş Rüstemov, siz gerek bizden hiçbir şey gizletmeyeydiniz. Bilirsiniz, bu bizim işimizi hayli çetinleştirdi. Bilirim. Bu başka mesele. Adamlarımız işsizlikten darıxıblar. Gündüz beni çağırmışlar Çekiye. Tabiydi. Düzdür, bir iki sual verdiler. Ama çok sakladılar. Rəiyyətin iş metodu böyle olar da. Bu yakınlarda aralarına girebilmiştim. Gülmeliydi. Onlar siz düşündüğünüz kadar da sadə değiller. Düz buyurursunuz. Çemberkent'də yerimizi vəhşicəsində baskın edirlər. Eşitmişsiniz de? Nədir ki? Ciddi bir şey olur. Ata, gönlünüzü gəzirəm. Bağışlayın. Devam edelim. Keşeyinde esas meseleye. Adamlarımızla görüşmek için bize gizli yığıncak yeri lazımdı. Daha doğrusu kiraya ev tutmuşuq Suraxanski'de. Ev sahibi de siz olmalısınız. Mən? Korkuram, çetin olur. Bəs mənim ailem, işim. Haftada bir defa o eve toplaşacağız. Sizin için çetin olmayacak. Parolu dakikleştirdik. Rahim, salam. Hoş gelmişsin. Çok sağ ol. Seni haberdar eləyə bilmədik. Dişkov qaçıb xaricə. Qorxduq ki, rastlaşarsınız. Rastlaşdıq. Əli evə çatacaq. Yaxşı. Anyanla görüşdün? Görüşdüm. Cəmi ikilə. Ayaq üstü. Onun gözlərinə baxa bilmirdim. Səni başa düşürüm. Mənə fikir vermə. Biraz bir kefem. Gibt es irgendwas Neues? Təzə xəbər var? Nichts. Yoxdur. Bu üç gündə mən biraz da qocaldım. Bu da təzə xəbər. Es scheint. Diyesen yağış yağacak. In diesem Fall biete ich Ihnen eine Tasse Kaffee. Bunda ben size iste Kofi teklif edebilirim. Telesmey olmaz Anatoli. Aha ne kadar gözleyeyim. Elimizde bu boda siyahı var, yaxşı fürsətdir. Hamı bir yerdədir. Qurtaraq geçsin də. Özündən çıxma, sakit. Siyahıdakı hələ heç nə demək deyil. Elimizde familiyalar sübut olmasa tuta bilmərik. Deyirsən biz oturup gözləyək, onlar da bizi qırsınlar, hə? Eşidirəm. Baba Əsanoviç, Doc gəlib çıxıb. Saat 19'da Suraxanski evdə, onların yığıncağı olacaq. Yığışırlar. Rab, yaxşı. Bugün işlərini bitiririk. Bütün dəstələrə təcili xəbər eləyin. Thank you.
Geceler sübhe kadar fikrine daldım. Beni mecnun eleyip çöllere saldın. Kaftaradze. Ben. Arı kesmeye girin. Yolların ikisini de kesin. Oldu. Sizden hukuk məsləhət almaq olar? Məndən yox. Siz məni qardaşımla səhv salırsınız. Buyurun. Salam. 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 Buyurun, əyləşin. Başlamaq olar.